Uşaqlar, indi bayaqlar qeyd elədik ki, elektron alan hissəcici nədir? Oksidləşdirici. Burada mənə deyin görüm, hansı hissəcici elektron aldı? Manqan yoxsa xlor? Alan. Baxın, bax bu üstə gələk işarəsi göstərir onu sizə. Görürsünüz ki, üstə gələk çıxıbdır. Deməli, üstə gələk olan alıbdır da üstünə gətirib, elektron alıb. Həm də uşaqlar, üstünün oksidləşmə dərəcəsi riyazi kəmiyyət olaraq azalır. Üstü azalırsa, deməli elektron alandır. Üstü artırsa, deməli elektron verəndir. Yəni, bir neçə formada yadda saxlayan uşaqlar var bunun. Mənim də tövsiyəm odur ki, soldakından sağdakını çıxın, deməli, işarəsindən bircə yazın. Baxdınız ki, burada üstə gələkdir, deməli alıbdır. Baxdınız ki, burada çıxaqdır, deməli elektron veribdir. Aydındır. Və elektron alana nə dedik? Oksidləşdirici. Beləliklə, bura qeyd edirəm ki, manqan müsbət 7 elektron alıb. Elektron alıbsa nədir? Deməli, oksidləşdiricidir. Uşaqlar, bir reaksiyada oksidləşdirici varsa, deməli onun qarşısında reduks edici də var. Manqan elektron alandırsa oksidləşdiricidir. Qarşısındakı hissəcici manqanı reduksiya edibdir. Elə bir manqanın məruz qaldığı, bu prosesdə məruz qaldığı hadisə reduksiya hadisəsidir. Reduksiya prosesidir. Onda mən belə qeyd edirəm. Manqan müsbət 7 oksidləşdiricidir, yəni elektron alan. Özü reduksiya olunur, qarşısındakı tərəfindən reduksiya olunur. Və uşaqlar, burada bir də prosesə nəzər salırıq. Elektronun alınma prosesi reduksiya prosesi adlanır. Deməli, burada baş verən, manqan üçün baş verən proses nə prosesidir? Reduksiya prosesidir. Bilirsiniz nəyə oxşuyur uşaqlar? Tez bunu da deyim, vaxt çox gedir. Bax, iki uşaq dalaşır. Tutaq ki, iki uşaq dalaşır. Məsəl üçün, Asiflə Vasif dalaşır. Burada Asif Vasifi döydü. Diqqətli olun, Asif Vasifi döydü. Gəlin prosesə Vasifin nöqtəyə nəzəri ilə baxaq. Vasif, bu prosesə Vasifin başına nə gəldi? Döyülmə. Proses Vasif üçün nə proses oldu? Döyülmə. Baxın, başına gələnlə ölçülür. Öz əməlinlə yox, öz etdiyinlə yox, başına gələnlə. Bizim bu prosesdə oksidləşdirici və reduks edici var. Oksidləşdirici oksidləşdirir, reduks edici reduks edir. Onda, məsələn, oksidləşdiricinin başına reduks edici tərəfindən nə gəlir? Reduksiya prosesi. Proses başına gələnlə ölçülür. Ona görə də burada proses nə prosesi oldu? Reduksiya prosesi oldu. İndi gəlin xlor üçün sizlə köməkli cavab verək. Xlor -1, burada nədir uşaqlar? Elektron neyini? Elektron verir. Elektron verirsə özü nəçə olur? Oksidləşdirici yoxsa reduks edici? Elektron verən hissəciyə nə deyilir? Reduks edici. Elektron verənə reduks edici deyilir. Onda deyilir ki, xlor -, reduksiya edicidir. Başına gələn proses nədir uşaqlar? Özü oksidləşir. Başına gələn proses nədir? Oksidləşmə. Özü oksidləşir. Prosesə nə deyirik uşaqlar? Onda proses nə proses olur? Yəni bu proses oksidləşmə prosesidir. Və uşaqlar, sonda, izahatımın sonunda nəyi deyəcəm? Bu tip reaksiyaları əmsallaşdırandan sonra bizə belə suallar verir. Deyir, reduks edicinin əmsalını tapın və yaxud da oksidləşdiricinin əmsalını tapın. İndi bura baxın. Bax, manqan oldu oksidləşdirici, xlor oldu reduks edici. Uşaqlar, reduks edici hissəciyi də, oksidləşdirici hissəciyi də reaksiyadan tapırıq. Axı, buradan dedik ki, manqan elektron alıb oksidləşdiricidir. Müsbət 7 manqan hansı maddənin tərkibindədir? Kalium manqan O4 maddəsinin. Kalium manqan O4 maddəsinin qarşısına düşən iki əmsalı bizim oksidləşdirici maddəmizin əmsalıdır.
Həmişə oksidləşdirici maddəni də, reduks edici maddəni də oxun solunda axtarmaq lazımdır. Yəni soldadır oksidləşdirən, reduks edən. Sağdakı maddələr bu prosesin məhsullarıdır. Onlar oksidləşdirici, reduks edici olmur bu prosesə. Məhsuldur sadəcə. Beləliklə, manqan müsbət yerdə oksidləşdirici, bu molekul oksidləşdirici molekuldur. H-xlordakı xlor mənfi reduks edici hissəcikdir. H-xlor molekulu isə reduks edici molekuldur. Məsələn, reduks edici əmsalını tapın deyəndə 16 əmsalını testdə seçib götürürük. Aydın oldu. İndi evə verirəm, testin hələ